Bərdə rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi tədbirlər nəticəsində narkotik vasitələrin satışında şübhəli bilinən əvvəllərdə məhkum olunmuş Emin Qəhrəmanov və Anar Əhmədov saxlanılıb. Emin Qəhrəmanovun evindən 48 qramdan artıq heroin, 24 qramdan artıq metamfetamin və marixuana, Anar Əhmədovun evindən isə küllü miqdarda heroin və metamfetamin aşkar olunaraq götürülüb. Sosial şəbəkədə əlaqə qurmuşdum. İstifadə nasıl bir aid istifadəsi geri çimi çəkirdim, skeytə doldurdum. Miran vətəndaşını almışdım, başına gətirmişdim.